Nazirliyi isə bəzi avtobus sürücülərinə qarşı sərt addımlar atmaqla ictimai nəqliyyatdan istifadə edənlərin köməyinə gəlməyə çalışır. Bu sərt addımda ümidvarıq öz nəticəsini göstərər. Söhbət nədən gedir? Bunu artıq Murad Lətifov xırdalayacaq. Son zamanlar qeyri-peşəkar və məsuliyyətsiz şəkildə avtobus idarə edən sürücülərə qarşı Nəqliyyat Nazirliyi ciddi tədbirlərə keçib. Onlar üçün xüsusi sürücü bazası yaradılır ki, bu da həmin sürücünün nə vaxtdan hansı xəttdə fəaliyyət göstərməsi və işinin keyfiyyəti haqqda bütün məlumatları əldə etməyə yardımcı olacaq. Tutaq ki, siz sürücüsünüz. 100 nömrəli marşrutda işləyirsiniz. 1-2 dəfə də belə qəza törətmisiniz, yaralamısınız kimsə xəsarət alıb ölüb. Əsdirsiz sahibkar da bu olmasın 101 saylı marşrut olsun. Mən gedib belə 101 saylıda işləyəcəm. Daha bu mümkün olmayacaq. Çünki bu sürücü haqqında bütün məlumatlar elektron formada toplanacaq. Nə qədər qəza törədib, içkili olub, olmayıb, bunun etik davranış qaydası nədir, hamısı toplanacaq. Və o növbəti sahibkara müraciət edəndə sahibkar artıq bu sürücü haqqında əlin üstündə, əlin altında belə deyək ki, məlumatlar olacaq. Həmin məlumatlara baxıb deyəcək, bu mənə yaramır, bu növbəti insan öldürməyə gəlmir ki mənim xəttimə. Nazirlik rəsmisi bu sistemin artıq tam hazır olduğunu əlavə etdi. Bu arada sürücülərin vahid geyim forması üzərində də işlərin getdiyini öyrəndik. 2015-ci ilin yay olimpiya oyunları ilə əlaqədar sürücülər vahid geyim formasında olacaq. Formalar hazırdır. Qalıb onun rənginin təsdiqlənməsi, bir də ki, indi orada yay-qış söhbəti var, onun təsdiqlənməsi. Çünki bu təkcə bizlə bağlı olan məsələdir, bu Avropa oyunlarına görə bu sürücülər, ona görə də komissiyada bəyənməlidir. Nəqliyyat sahəsində yeniliklər bununla bitmir. Payızda paytaxta gətiriləcək yeni taksi və avtobuslarla yanaşı, dəmir yollarına yeni vaqonların da alınması planlaşdırılır.